Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz gibi Saatlıda avtomobil ötən gün az yaşlını vurub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə martın 1-i saat 17 radələrində Saatlı rayonunun Qaranuru kəndi ərazisində İmişli rayon sakini 33 yaşlı Gündüz Haziyev idarə etdiyi Daivu markalı nəqliyyat vasitəsilə hərəkətdə olan zaman yolu keçmək istəyən kənd sakini 8 yaşlı Məmşovanı vurub. Sonuncu aldığı xəsarətlərdən ölüb. Faktla bağlı Saatlı rayon polis şöbəsinin istintak bölməsində cinayət işi başlanılıb. Araşdırmalar aparılır. Allah rəhmət eləsin.